İsrail müqaviləyə əməl edəcəyi təqdirdə biz razılaşmaya sadiq qalacağımızı təsdiq edirik. Bu fikirləri Həmasın yüksək rütbəli rəsmisi Usamə Həmdan əldə olunan razılaşma barədə danışarkən səsləndirib. Həmdan bildirib ki, İsrail tərəfi müqavilənin şərtlərinə tam uymur. O qeyd edib ki, qarşı tərəf təhlükəsizlik qaydalarını azad edilməli olan məhbusların adlarını dəyişdirməklə razılaşmanı pozur. Lakin daha sonra vasitəçi ölkələr Misir, Qətər, eləcə də Həmas problemlərin aradan qaldırıldığını açıqlayıb. Həmas bəyanat yayaraq İsraillilər tərəfindən azad ediləcəyi gözlənilən 6 qadın, 33 oğlan və yeniyetmənin siyahısını təqdim edib. Qətər və Misirin təqdirə layiq və mötəbər vasitəçiliyi ilə əldə edilmiş razılaşmanın həyata keçirilməsinə İsrail sadiq olduğu müddətdə biz ona əməl etməyə və müvəffəqiyyətinin təmin edilməsinə sadiq olduğumuzu təsdiq edirik. Onlar bu ana qədər atəşkəs sazişinin şərtlərinə və standartlarına tam əməl etmirlər. İsrail təhlükəsizliyi pozmaqla şimala çatmalı olan yardım maşınlarının sayında sazişə tam əməl etməyib. Həmçinin məhbusların, o cümlədən qadınların və uşaqların azad edilməsində adları və meyarları manipulyasiya edirlər. Bu, razılaşmanı risk altında qoyur və biz vasitəçilərə bu pozuntular barədə məlumat vermişik ki, onlar hərəkətlərinin məsuliyyətlərini daşısınlar.